Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün Azərbaycanda müstəqilliyin bərpası günü qeyd olunur. İqazın məlumatına görə 1991-ci il oktyabrın 8-də Azərbaycan Ali Sovetinin işə başlanan növbədənkənar sesiyası 4 gün müzakirələri aparıb. 1991-ci il oktyabrın 18-də Ali Sovetin sesiyasında tarixi sənəd dövlət müstəqilliyi haqqında Konstitusiya aktı qəbul edilib. Konstitusiya aktında göstərilib ki, Müstəqil Azərbaycan dövləti 1918-1920-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyətinin hüququ varisidir. Konstitusiya aktı 6 fəsil 32 maddədən ibarətdir. 1991-ci il dekabrın 29-unda Ümumi Xalq referendumunda məsələ müzakirəyə çıxarılıb və əhalinin 95% səs vermədə iştirak edərək ölkənin müstəqilliyinə, suverenliyinə və istiqlaliyyətinə səs verib. 1992-ci ilin mayında Milli Məclis tərəfindən Azərbaycan Respublikasının dövlət himni az sonra 3 rəngli bayraq içində alov olan 8 guşəli ulduz təsvirli dövlət gerbi təsdiq edilib. 18 oktyabr 1992-ci ildən Azərbaycanda bayram günü kimi qeyd edilir. 2006-cı ilə qədər 18 oktyabr ölkədə qeyri-iş günü olub. Milli Məclisin 2021-ci il oktyabrın 15-də qəbul etdiyi müstəqillik günü haqqında qanuna əsasən mayın 28-i müstəqillik günü, oktyabrın 18-i isə müstəqilliyin bərpası günü elan edilib. Müstəqillik günü 28 may qeyri-iş günü, müstəqilliyin bərpası günü 18 oktyabr iş günüdür.